Meyvə apilkasıdır, bax görürsüz. Yerləşdirirsiniz atlıq hissəsindən, tam bağlayır da, yəni parlaq hissəsi qəti şəkildə görünmür. Sonra nə edirsiniz? Həmin bu yağ polkası. Yerləşdirirsiniz bunun içli hissəsinə, nisbətən biraz da su tökürsünüz içinə. Sonra setkaların bax birinci polkasıdır. Yerləşdirdiniz içliyinə. Yox, əgər polka ilə istəmirsiniz, bax o görmüsüz də balığı qəşəng kəndirlə falan bağlayırlar. Balığı kəndirlə bağlayırsınız. Qarmaqlara yerləşdirirsiniz. Formada için polkalarını çıxarırsınız təbii ki. Bax bu da ikinci tərəfidir. Bunu da yerləşdirirsiniz. Qəşəng bütöv balığı uzadırsınız bunun içinə. Burada eləyirsiniz kapçonlu. Bir də var bunun kompakt formaları. Çürümə şəklində qapağı açılır. Yəni narahat olmayın ki, bağ evimiz yoxdur. Biz harda bişirəcəyik, harda hazırlayacağıq. Evdə damaşını, kaptilka, bax bunu qəşəng istifadə eləyə bilərsiniz. Bax polkası var 2 dənə içində, yağ polkası da yenə də öz yerində. Sumkaya qoyun, aparın rayonlara, kampa, dənizə, hara istəyirsiniz. Bax rahat. İçində toyuq boğazıdır, toyuq qanadıdır, quyruqdur, nə istəsəz kaptit eləyirsiniz. Kukmara zavodu, Rusiya brendi, ideal sənədli, sübutlu. Bu da bizim böyük kaptilkamızdır. Görürsüz? Yerləşdirmişik, ancaq setkadan ibarətdir. Baxdınız, gördünüz də özünüz. Bax bu forma. Görürsüz, tüstüsü də çıxır buradan. Artıq kaptit olunur içindəkilər. Rusiya brendi Kukmara zavodu bax. Orijinal məhsul. Bir dəfə alın, bir ömür razı qalın.